Adətən Quranın yandırılması kimi xəbərləri İsveç, Norveç, Danimarka və Niderland kimi Avropa ölkələrindən eşidirdik. Bu dəfə isə məkan fərqlidir. 25 milyondan çox müsəlmanın yaşadığı Rusiyada İslamın müqəddəs kitabı təhqir olunub. Özü də Moskvada məscid tikintisi planlaşdırılan, lakin sonradan Rusiya Patriarxı Kiril və müfti Ravil Qaynutinin xahişi əsasında mer Sergey Sabyanin tərəfindən yeri dəyişdirilən məkanda Kasino Uxtomski rayonunda. Təsadüf yoxsa məqsədli şəkildə törədilən təxribat mövzunu Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov araşdırıb, izləyək. Moskvada məscid inşası ətrafında süni yaradılan səs-küy səngimir. Bir müddət öncə Rusiya paytaxtının Kasino Uxtomski rayonunda güya yerli sakinlərin məscid tikintisinə etiraz etməsi, məscidin inşa olunacağı ərazinin güya Azərbaycanlıya aid olması xəbərinin yayılması və Rus millətçilərinin yerli sakinləri müsəlmanlara qarşı ayağa qaldırmaq cəhdlərinin ardından bu dəfə daha böyük təxribata imza atılıb. İslamın müqəddəs kitabı Quran təhqir olunub. Quranın yandırılması ilə bağlı video ilk olaraq TikTok sosial şəbəkəsində yerləşdirilib. Daha sonra isə Telegram vasitəsilə yayılıb. Videoda naməlum şəxs Kasino Uxtomski rayonunda yerləşən Svitoy gölünün ətrafında Quranı od vuraraq yandırır. Videonun üzərində isə millətçilərin Moskva Ruslar üçündür şüarı qeyd olunub. İldırım sürəti ilə yayılan videoya ilk reaksiya Çeçenistan rəhbəri Ramzan Kadrovdan gəlib. Görüntünün məscid tikintisi probleminin həllindən sonra ortaya çıxmasının təsadüfü olmadığını söyləyən Kadrov, onun sosial şəbəkələrdə tirajlanmadan öncə Ukraynaya göndərildiyinin məlum olduğunu açıqlayıb. Çeçenistan rəhbəri Rusiya müsəlmanlarını təxribata uymamağa çağırıb. Bu açıq aydın təxribatdır. Ona görə ki, Rusiyada İslamofob əhval-ruhi əslində çox aşağıdır. Deyərdim ki, Ukrayna müharibəsi başlayanla İslamofob əhval-ruhiyyə tənəzzülə uğur. Baş vermiş hadisə onun təxribat olduğunu göstərir. Ortaya video çıxır, ananın bir şəxs Quranı yandırır. Bəli, Rusiyada İslamofob baxışlara malik insanlar var. Onlar özlərini pravoslav kimi qələmə versələr də, pravoslav kilsə ilə heç bir əlaqələri yoxdur. Çünki Rusiyada kilsə müsəlmanlarla ittifaqın tərəfdarıdır. Bu hadisəyə kimi Quranın yandırılması halına Rusiyada heç vaxt rast gəlinməyib. Bəli, virtual şəkildə Rusiya məkanında dini hissiyatlar, İslam dininə aid mətnlər təhqir olunub. Ancaq 2015-ci ildə Rusiya məhkəməsi Quranın bəzi surələrinin ekstremist material elan olunmasını ləğv edən düzəlişləri qəbul edib. Bu onu göstərir ki, Quran müqəddəs mətn kimi Rusiyada etibarlı şəkildə mühafizə olunur. Rusiyada hesab edirlər ki, Quranın yandırılması videosunun yayılmasında əsas məqsəd ölkə daxilində siyasi stabilliyi pozmaqdır və bu təxribatın arxasında Ukrayna xüsusi xidmət orqanları, yəni dolayısilə Qərb dayanır. Ehtimal olunur ki, məlum video Ukrayna tərəfindən yayılıb. Rusiyada vəziyyətin gərginləşməsində maraqlı olan qüvvələr cəmiyyətdə düşmənçilik toxumu səpməyə çalışırlar. Çox güman ki, Quranı yandıran şəxs tapşırığı yerinə yetirəndən sonra videonu hesabat üçün Ukraynaya göndərib. Oradan isə video bütün informasiya məkanına yayılıb. Bu, açıq aydın diversiya aktıdır. Məlumdur ki, bugün Qərbdə Rusiyaya düşmən olan qüvvələr ölkəmizin kiçik dövlətlərə parçalanmasını istəyirlər. Ölkəni parçalamaq üçün ən asan prinsip xristiyan və müsəlman regionları bir-birindən ayırmaqdır. Bu, başa düşülən taktikadır və Qərb tərəfindən maliyyələşdirilir. Lakin bu qüvvələr çətin ki, uğur əldə etsin. Çünki ötən əsrin 80-ci illərindən fərqli olaraq, indi Rusiya cəmiyyətində gələcək üçün biraz qorxu olsa da bununla yanaşı ayıq-sayıqlıq da var. Ekspertlərin fikrincə, hazırda Rusiyanın rəsmi dövlət siyasəti Allahsızlığa qarşı xristiyanlar və müsəlmanlar arasında ittifaqın yaradılması xəttini əsas götürür. Ona görə də həm Moskvada məscid tikintisi ətrafında süni gərginliyin yaradılması, həm də Quranın yandırılması aksiyası Rusiyanın dövlət siyasətinə zid addım hesab olunur. Rusiya Daxili İşlər Nazirliyi Moskvada Quranın yandırılması ilə bağlı cinayət işi açıb. Hal-hazırda Moskva polisi məlum cinayət işi ilə əlaqədar bütün halların araşdırılması, şübhəli şəxsin şəxsiyyətinin müəyyən edilərək saxlanılması istiqamətində kompleks əməliyyat axtarış tədbirləri həyata keçirir. Fərid Əkbərov, İTV Xəbər, Moskva.